Salam dəyərli izləyicilər, dəyərli futbol sevərlər ekranı, yaxın oturun. Qarabağ komandası xaric edəcək belə bir iddia edirəm və bu iddiamın izahını verəcəm sizlərə. Öz fikirlərimi deyəcəm, siz də öz fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz. Məndən razı da ola bilərsiniz, olmaya da bilərsiniz. Ancaq hörmət çərçivəsində şərhlərimizi, fikirlərimizi yaza bilərsiniz dostlar. Qarabağ komandası Azərbaycan Premier Liqasının 7-ci turunun sonuncu maçında Zirə komandasının qonağı olacaq. Və bu maç çox önəmlidir. Qarabağ komandası qalib gəldiyi halda turnir cədvəlindəki liderliyi yenidən ələ keçirəcək. Hal-hazırda 18 xalla Neftçi komandası liderliyidir. 2-ci pillədə Sabah komandası, 3-cü pillədə isə 15 xalla Qarabağ komandası 3-cü pillədə qərarlaşıb, dəyərli dostlar. 4-cü pillədə Qəbələ, 5-ci pillədə Zirə komandası var. Bəli, 5-ci pillədə qərarlaşan Zirə komandası Qarabağ komandası, 3-cü pillədə qərarlaşan Qarabağ komandasını qəbul edəcək. Mən düşünürəm ki, Qarabağ komandası Zirəyə qarşı keçiriləcək oyunda xal edəcək. Bu o demək deyil ki, Qarabağ komandası Zirə komandasından zəifdir. Xeyr, Qarabağ komandası Zirəni nəinki əsas komanda, nəinki ikinci heyət, üçüncü heyətlə belə məğlub edə bilər deyə düşünürəm. Sadəcə burada bəzi məqamlar var ki, onları sizin nəzərinizə çatdırmaq istəyirəm. İlk öncə bir statistikanı sizin nəzərinizə çatdırım. Son keçirilən 7 oyundan 4-ündə bərabərlik qeydə alınıb. 3 oyunda isə Qarabağ komandası qalib gəldi. Bu isə o deməkdir ki, Qarabağ komandası Zirə komandasına qarşı müəyyən xallar itirir. Keçən il, məsələn, ölkə çempionatında Neftçini ard-arda məğlub edən Qarabağ nədənsə Zirə komandasına qarşı mübarizələrdə müəyyən qətiyyətsizlik nümayiş etdirdi. Bunun bəzi incə məqamları var, mənim öz fikrimi sizə söyləmək istəyirəm. Qurban Qurbanovla Rəşad Sadıqovun münasibətlərinin yaxşı olması, dost olmaları, təbii ki, iki komanda arasındakı görüşlərdə Qarabağın Zirəyə qarşı çox da qətiyyətli, sərt oyun nümayiş etdirməməsinə gətirib çıxardır. Bunun əlavə, klublar arası münasibətlərində təbii ki, təsiri var və bundan əlavə, Rəşad Sadıqovun, Qurban Qurbanovun taktiki gelişlərini yaxşı bilməsi, onun oyun üslubunu yaxşı bilməsi də təbii ki, təsirini göstərmiş olur oyunlara. Bu ilki çempionata fikir verdikdə görürük ki, Rəşad Sadıqovun komandası, Zirə komandası Azərbaycan Premier Liqasına o qədər də yaxşı başlamayıb. Hal-hazırda 5-ci pillədədir, Turan Tovuzla eyni xala, 10 xala malikdir. Ondan öncə Qəbələ, Sabah, Neftçi, Qarabağ komandaları var və bu məqamda Zirə komandasına çox vacib hallar. Zirə komandası bu oyuna çox ciddi yanaşacaq, çox can qoyacaq bu oyunda. Qarabağ komandası isə müdafiə xəttindəki, xüsusilə mərkəz müdafiədəki futbolçuların zədəli olmasını nəzərə alaraq bu oyuna o qədər də belə deyək, ciddi yanaşmayaq deməyək, qətiyyətli olmayacaq. Çünki futbolçularını zədələnməkdən qoruyacaq daha çox. Və bu baxımdan Zirə komandasının bu oyunda hansısa xal göstərə biləcəyini şansının olduğunu düşünürəm və eyni zamanda düşünmək lazımdır ki, təbii ki, Qarabağ komandası da Zirənin digər klublardan daha yaxşı yerdə olmasını istəyər. Yəni, burada Qurban Qurbanov amili, klublar arasındakı münasibət, futbolçular arasındakı münasibət və s. Bunlar hamısı rol oynayır, dəyərli dostlar. Və bu baxımdan ola bilsin ki, bu oyunda Qarabağ komandası xal itirsin. Bu, böyük bir ehtimaldır. İtirib-itirməyəcəyini sabah görəcəyik. Ancaq mənim ehtimalıma görə bu oyun haradasa 60-65% hissə ilə bərabərliklə yekunlaşacaq. Haradasa 10% Zirə komandasının qalib gəlmək şansı var. 20-25% də deməli Qarabağ komandasının qalib gəlmək şansı var. Yəni burada əsas düşüncəm odur ki, 70-75% deməli, Qarabağ komandası bu oyunda xal itirəcək. Belə görünür. Siz də öz fikirlərinizi təbii ki, yaza bilərsiniz. Bir çox detallar var, xırda detallar var əslində. Məsələn, Kubokun finalında, Azərbaycan Kubokunun keçən mövsüm finalında əsas hissənin bərabər bitəcəyini qeyd etmişdim və bildirmişdim ki, oyun əlavə vaxta gedəcək. Penaltılar seriyasında qalib müəyyən olunacaq. Çünki Qarabağ komandası Qurban Qurbanov, Rəşad Sadıqovun prestijinin qalxmasını istəyəcək və bunun üçün təbii ki, ən gözəl vasitə Rəşad Sadıqov və komandasının gözəl mübarizə aparmasını göstərməkdir. Və belə də dediyim kimi də oldu. Bu ildə, bax, bu futbol bu gündə eyni iddianı edirəm. Ancaq ola bilər ki, baş verməsin. Ancaq hələ ehtimal 60-70-75% Qarabağın bu oyunda xal itirəcəyini gözləmək olar. Çünki Qarabağ onsuz da növbəti mərhələlərdə istənilən klubları məğlub edib geri salacaq və
liderliyi ələ keçirəcək və Azərbaycan çempion olacaq. Və nəzərə alsaq ki, bu klublar daha çoxdur və bu şans daha çoxdur Qarabağ üçün. Uğurlar Qarabağ komandasına uğurlar arz edirəm. Digər klublarımıza da uğurlar arz edirəm. Hamısı bizim klublardır. Fikirlərinizi şərhlər bölümündə hörmət çərçivəsində yazın. Videonu bəyənin və kanala abunə deyilsinizsə abunə olun, bildirişi açın. Sabah oyundan sonra görüşəcəyik orada. Hələlik.